Salam, sabahınız xeyir olsun. Biz hal-hazırda Həkəri çayının ətrafındayıq. Bəli, sahilindəyik. Hamımızı salamlayırıq burada yaxşı qardaşlarla. Bəhruzdur, Sabitdir, Eysəvərdir. Yəni bu tarixə yazılası bir şeydir. Bax, neçə illər həsrətində olduğumuz torpaqlardayıq. Qubadlıdır, Qubadlı rayonu. Qaraqacı kəndindəyik. Gözəl bir mənzərədir. Vallahi billahi ki, yəni bunu, bu mənzərəni, bu gözəlliyi görmək üçün, yaşamaq üçün yalnız və yalnız bura gəlmək lazımdır. Bu gördüyünüz körpüdür, Həkəri çayının üstündə körpü olub vaxtı ikən. Yəni, axır dövrlərə qədər mənfur düşmənlərimiz buranı tərk eləyən zaman, qaçan zaman körpünün giriş hissəsini partladıblar. Eybi yox. Cənab Ali Başkomandamız demişkən, biz hamısını tikəcəyik, düzəldəcəyik. Və bura köhnə həyat bərpa olunacaq inşallah.